Əziz bacı və qardaşlarım. Bu videoda bizim hər birimizi Allah Taala'nın yaratdığını qısaca xatırlatma edəcəyik. Biz bu dünyaya gəlmişik. Ancaq bir şey tamamilə dəqiqdir ki, biz bu dünyanı tərk edəcəyik. Bizdən əvvəlki insanlar tərk ediblər, biz də tərk edəcəyik, bizdən sonra gələnlər də. Özümüzdən soruşmağımız lazımdır ki, nəfəsimizin dayanacağı günə necə hazırlaşıram? Əgər əsaslı bir cavab istəyirsinizsə, əlinizə sinənizə qoyun və ürəyinizin döyüntüsünə qulaq asın. Və özünüzə deyin, bu bir gün dayanacaq. Məzarə endiriləcəyim gün üçün, insanların cənazəmi daşıyacaqları gün üçün nə hazırlamışam? Mənə qüsül aldıracaqları, yaxud məni dəfn edib geri dönəcəkləri vaxt, mən tamamilə tək qalacam. Özüm bir də yaxşı və ya pis etdiyim aməllərimlə baş başa. Və mən Allahın rəhmətinə ümidli olacam. O gün üçün mən nə hazırlamışam? Torpağı qaytarılacağım və o məzarı kimsə yenidən qazdıqda toz torpaqdan və ola bilsin bir neçə sümük parçasından başqa heçsənə tapmayacağı gün üçün nələr etmişəm? O gün üçün nə işlər görmüşəm? Dirildiləcəyim və Allah Taala'nın huzuruna gətiriləcəyim gün üçün nələr etmişəm? Cənnətə gedəcəyimi gözlədiyim o gün üçün mən nə etmişəm? Mən həqiqətən də cənnətə getməyimin haqqını ödəmişəmmi? Bunu bilməliyik ki, hamımız indi etdiyimizdən daha yaxşısını hər zaman edə bilərik. Yanlış yol və pis vərdişlərimizi tərk edə bilərik. Bu bir hazırlıqdır və Allah qarşısında olan vəzifələrimizə daha məsuliyyətli yanaşa bilərik. Həyatda ilk pullarını qazanmaq üçün olduqca çox işləməlisən. Yaxşı pul qazandıqdan sonra isə yaşaya biləcəyin bir ev almaq üçün axtarışa başlayacaqsan. Əgər daha çox qazansan, bir qədər rahatlıq üçün öz evini yeniləmək istəyəcəksən. Elektrik, su, qaz, kondisionerin olduğundan əmin olmağa çalışacaqsan. Eləcə də yaşadığın şəhər, mənzərə, hər şey qaydasındadırmı deyə yoxlayacaqsan. Ancaq dərk etmirsən ki, o evdə maksimum 10 və ya 20 il yaşayacaqsan. O da əgər şanslı olsan, çox insan ilk 20 ili başqaları tərəfindən böyüdülür. İkinci 20 ili həyat yoldaşı ilə keçirir. Üçüncü 20 ildə isə bu və ya digər şəkildə dul qalır və bundan sonra Allah'a qayıdlırlar. Bunu bilməlik ki, bu dünyadır. Həqiqətdir və bu dünya əslində sonu gəlməkdə olan bir yerdir. Bunu dərk etməyə çalışaq. Bizim sadəcə olaraq hazırlıq görməyimiz lazımdır. Bunun üçün gözəl bir qəlbə sahib ol. İnsanlarla əlaqə qurmağa çalış. İnsanlar haqqında yaxşı zəndə ol. İnsanlar üçün dua etməyə cəhd et. Kömək etməyə çalış. Çünki sən kömək edəndə Allah da sənə kömək edəcək. Bu, Rəsulullah sallallahu alayhi və sallamın hədisidir. Və bu yolla sən axirətini quracaqsan. Bu yolla öldüyün gün inan mənə, təbəssümlə gedəcəksən. Heç vaxt yoxa çıxmayacaq həqiqi bir təbəssüm. Bilirsizmi niyə? Meleklər ölümündən öncə belə insanın yanına gəlir və deyirlər: "Narahat olma." Bu Quranda qeyd olunur. Şübhəsiz Rəbbim Allahdır deyən, sonra da sözündə düz olan kəslərə ölüm ayağında meleklər nazil olub belə deyəcəklər: "Qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətlə sevinin." Əgər iki şey etsən, mələklər sənə üç şey deyəcək. Əgər inansan və çalışıb mümkün qədər səbirli olsan, ölüm anında ölmək üzərə olduğun vaxt mələklər deyəcəklər: "Qorxma, kədərlənmə. Biz sənə cənnətin xoş müjdəsini gətirmişik." Subhanallah. Sən təbəssümlə öləcəksən. Odur ki, biz bunu səbirsizliklə gözləməliyik. Allah biz onlardan etsin. Çox vaxt keçmişdə fəxr etdiyimiz, ancaq sonradan yanlış olduğunu düşündüyümüz şeylər görmüş oluruq. Ancaq ümidinizi itirməyin və tövbə edin. Allahdan bağışlanma diləyin, xətalarınızı düzəldin, yolunuzu dəyişin. Nə qədər tez etsəniz, o qədər yaxşı olacaq. Hətta ölümünüzdən bir neçə dəqiqə öncə də etsəniz, yenə də şanslısınız. Ancaq ölüm anı gəldikdə bunu xatırlasaz, artıq çox gec olacaq. Bu tipdə daha çox video üçün YouTube-da bəyənə kanalına abunə olmağı unutmayın.